Mevzumuz reduction mevzusudur. Reduction, reduce, azaltma sözünə yaranıb, qısaltma deməkdir. Bu necə qısaltmadır? Əgər cümlədə, söhbət mürəkkəb cümlədən gedir. Cümlənin içərisindəki mübtədalar eynidirsə, qısaltma olar. Eyni olmasa, qısaltma eləmək olmur. Məsələn, belə bir cümlə yazıram. The boy who you met yesterday is my fiancé. Məsələn, burada iki mübtəda var da. Biri boy, biri də you. Boy və you uzlaşırmı? Boy hansı şəxsdədir? He ilə you uzlaşmır axı. Deməli, bu cümlədə qısaltma eləmək olmaz. Eyni olmalıdır cümlənin mübtədaları. Baxaq, başqa bir cümlələrlə sizin nümunə kimi göstərəcəyim. Nə vaxt bəs qısaltma eləmək olur? Əgər cümlə, bu təyin budaq cümləsi idi. Bir təyin budaq cümləsində eləmək olar, zərfliyi budaq cümlələrində eləmək olar. Bəzən pozitiv təyin rolunda işlənən cümlələrdə eləmək olur. Be ilə olan ifadələrdə, to be ilə olan ifadələrdə, sonra preposition, söz önü ilə olan ifadələrdə eləmək olur. Biz qısaltma edərkən cümlənin məlum növdə və ya məhçul növdə olmağına baxmalıyıq. Cümlənin içərisində relative clause-lar və yəni nisbi əvəzliyi təyin budaq cümləsi olanda who, which və that varsa qısaltma eləyə bilərik. Əgər when, where, why sözləri ilə bir-birinə bağlanan təyin budaq cümləsi isə qısaltma etmək olmaz. Yalnızca who, which, that olmalıdır. Qısaltmada, yəni reductionda da cümlənin daxilindəki who, which, that atılacaq. Ondan sonra cümlənin məlum növdə olmağına və ya məçul növdə olmağına baxacaq. Əgər məlum növdədirsə cümlə, biz onu participle one, yəni ing sonluğu ilə göstərəcəyik. Əgər məçul növdədirsə, participle two, yəni feilin üçüncü forması, ya ed şəkilçisinə, id ilə bitən sonluğu sözlər, ya da kökdən dəyişən sözlərlə göstərəcəyik. Məsələn, bu cümlə kimi göstərək sizə. Zaman who lives there is Mr. Ted. Burada zaman bir mübtəda göstərib. Əlavə bir mübtəda var. Əslində, təsəvvürümüzdə he göstərilir. Amma o, gizli mübtəda kimi cümlədə özünü bildirir. Who lives? Lives sözü elə mən sözünə aiddir. Hansı zamandadır cümləmiz? İndiki sadə zaman. İndiki sadə zaman. Bax, yadınızda qalsın. Əgər cümlə indiki sadə zamanda, indiki davam edici zamanda, keçmiş sadə zamanda və keçmiş davam edici zamanlardadırsa, onda biz qısaltma eləyəndə və cümlə məlum növdədirsə, ing sonluğu ilə göstərilir qısaltmamızı. İndi gəlin bu cümləni qısaldaq. Zaman, who, atılır axı cümlədən dedik. Bu getdi. Living. Lives sözü bəli olur. Living. Zaman, living there is Mr. Ted. Bu bizim qısaltmamız. Nə vaxt başqa qısaltmamızı deyir ki, past participle ilə göstərə bilirik. Yəni, participle to ilə kökdən dəyişən. Əgər cümlə məhçul növdədirsə, o zaman biz onu ing ilə yox, ed ilə və ya kökündən dəyişən sözlərlə göstəririk. Məsələn, deyək, the child who was punished were crying. Cəzalanmış uşaq. Məhsul növdədir deyə buradan who atılır, köməkçi feil də atılır, qalır the child punished. Were crying. Baş
başka hansı var elemeler? Dedi ki, tübinle verilen ifadelerde, tübinle verilen sifat ifadeler adetleriyle, adjective phrase'lerde. Bu zaman cümlenin içerisindeki who, which, that de atılır. To be ifadesi özü de atılır. Mesela, the girl who is happy with her exam result is there. Yani imtihan neticesinden şad olan kız oradadır demek istiyorum. Burada who is happy de kısaltma gidecek. Who'nu da atıram. To be fiilinde atıram. Kalır the girl happy. The girl happy with the exam result. Bu da bir növ kısaltmaydı. Növbəti kısaltmamız isə söz önlü birləşmələrlə göstərəcəyik. Məsələn, deyir ki, the books which are on the top of the shelf is impossible to reach. Burada söz önlü birleşmeyle which are on the top of the shelf bu hissenin kısaltması getməlidir. Which neyini atırıq cümlədən to be atılır və söz önlü hissəmiz qalır sadəcə the books on the top of the shelf şəklində olur. Is impossible to reach. Bu da bir növüydü. Növbəti to infinitivdən, yəni to-dan sonra məsdər formasında göstərə biləcəyimiz bir qısaltmamız var. Bu zaman nəyə fikirdir? Deməli, əgər cümlədə the first, the last və yaxud hər hansı bir üstünlük dərəcəsində olan söz varsa və yaxud the only varsa biz bu zaman qısaltmamızı to ardınca fiil şəklində, məsdər formasında göstəririk. Məsələn, I was the last person who wrote the test. Burada bizim qısaltmamız the last person üzərində gedəcək də. Biz nəyi indi qısaldacaqdıq? I was the last person who-dan sonrakı hissədə who cümlədən nə olur? Atılır. Wrote sözü isə çevrilir olur to write. Yəni əvvəlki formasına qayıdır belə deyək. I was right. The last person, birinci hissəni saxlayırıq yerində, to write the test. Bu formada verilir. Sonra bizdə var a positive phrase. A positive phrase də 10-cu sinif testlərində yadda gəlirsə essential adjective clause, non-essential adjective clause keçmişdik. Onlardan deyirdik ki, non-essential vergüllə ayrılır. Yəni, oradakı təyin budaq cümləsi vergülün daxilindəkidir. Cümləyə heç bir təsiri yoxdur. Onu oradan götürsək də cümlənin mənası eyni qalırdı. İndi bir dənə onu xatırlayaq, həmin cümlələrdən biri. Məsələn, Mrs. Baker who is from Belgium helps the needy people. Baxın,
bakın buradan Mrs. Baker, who is from Belgium hissesi olmasa da Mrs. Baker helps the needy people. Cümle aydındı da ihtiyacı olan insanlara Mrs. Baker kömeğidir. Bu onun sadece izahıdır, əlavə bir bilgisidir, əlavə məlumatıdır. Hansı Mrs. Baker? Belçikadan olan Mrs. Baker. Bunu burada indi qısaltma eləsək, bu da atılacaq, to be forması da atılacaq. Qalıb Mrs. Baker yenə vergüllə göstərəcək. From Belgium helps the needy people. Relative clause, yəni təyin budal cümləsində qısaltmalar bu formadadır. İndi isə zərfli budal cümlələrində, adverbial clause-larda qısaltmalar necə olur? Əgər cümlə while sözü, after və before bağlayıcıları ilə, bu üçü ilə başlayırsa, bunlarda qısaltma hər üçün də eyni qaydada gedir. Yəni, necə ola bilir? Məsələn, while-la bir nümunə göstərim. Təsəvvür edək ki, o before-la da, after-la da eyni yolla gedəcək. While I was reading the book, təhcü cümlənin ardında deyir, the door was knocked, qapı döyüldü. Burada while I was reading hissəsi bura qısalma gedəcək. Bunu eləyə bilərik sadəcə I cümlədən atılaraq birinci yolu. While aynən was atılaraq. While reading. Bir bu formada göstərə bilərik. İkinci formada göstərə bilərik isə ümumiyyətlə while-ı da atırıq. I da atılır, was da atılır, reading-dən başlayır. Reading the book. Cümlənin ardı davam edir. Reading the book, the door was knocked. Və ya while reading the book, the door was knocked. İki yolunu göstərə bilərik. Before-da da eyni şəkildədir, after-da da eyni şəkildədir. Burada təkcə when bağlayıcısı ilə olan cümlələrdə biraz fərqliyi var. When bağlayıcısı ilə olan cümləni biz when-i atırıq cümlədən, onun əvəzinə on və ya upon söz önlərindən istifadə edirik. Tutaq ki, cümlə belədir. When I was reading, the book, the door was knocked şəklindədir. Biz bura when-i atsaq, verəcəyik on I was reading və ya upon I was reading şəklində cümlə ardıcı olaraq davam edəcək. Sonra since bağlayıcısı ilə və yaxud until since bağlayıcısı ilə var. Since əsasən bilirik ki, bitmiş zamanda işlənirdi since bağlayıcısı. Əgər bəri mənasındadırsa, onda since üstdə been done formasında, yəni məhsul növbət demək olar ki, göstərilir. Məsələn, since I came to the city, place və yaxud the building has changed. Burada nə yazıq? Siz qalır yerində. Cümlə sizlə başlayır yenə. Amma I came hissəsi olur since coming to the city. The building has changed. Cümləni da təkrar yazmıram. Eyni ilə qalır ardı. Buradakı I came olur coming formasında dəyişir. Because-la dəyişilə bilər cümlələr. Əgər because-dan sonra she needed və yaxud he needed bu formada gələrsə, biz onu dəyişirik, eləyirik. Because atılır. Because atılacaq olacaq needing formasında. Because-dan başlayan cümlələrdə need fiilinə fikir versəsi keçmiş
participle, yani past participle dəyişir olur, present participle in which yer qayıtmalıdır və because olmamalıdır, şəxs olmamalıdır cümlənin içərisində və yaxud because-la adi bir budal cümlə şəklində need olmasın cümlədə başqa cür desək because she is married. She couldn't come with us. Burada because she is married hissəsini dəyişməli. Eləyirik being married. Yəni yenə because atıldı. Nə elədi başqa? Because atıldı. She is də atıldı. Bu married idi. Oldu being married formasında. Being üstdə feilin üçüncü forması. Yəni married id qəbul edib üçüncü formadır. Bu qədər.